Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talıbov daha bir vəzifəsini itirib. Bir az Qaynara İnfo istinadən xəbər verir ki, o, hakim yeni Azərbaycan Partiyasının Naxçıvan Muxtar Respublikasının təşkilatının sədriliyindən də çıxarılıb. Bu barədə hələ ki rəsmi açıqlama verilməsə də, YAP-ın rəsmi web səhifəsində Naxçıvan Muxtar Respublikasının təşkilatı ilə bağlı bölümdə sədr vəzifəsi boş göstərilib. Bundan əvvəl orada Vasif Talıbovun adı qeyd olunmuşdu. Güman ki, Vasif Talıbovun sədr postunu itirməsi ilə bağlı yaxın günlərdə YAP-ın rəsmi açıqlaması yayılacaq. Məlumat üçün deyək ki, YAP-ın Naxçıvan Muxtar Respublikasının təşkilatı 1995-ci ildə təsis edilib. Vasif Talıbov həmin ildən təşkilata sədrlik edirdi.